Gəlin bir şeyə aydınlıq gətirək. Bu, sadəcə bir gəzinti marşrutu deyil. Yox, bu, yaradıcısı Juan Elias Andres'in ürəyindən qopan bir hekayədir. Marina Alta bölgesinin bir-birindən ayrı düşmüş dərələrini yenidən birləşdirən, unudulmuş çığırları həyata qaytaran böyük bir xəyaldır. Gəlin, bu hekayənin dərinliklərinə birlikdə baş vuraq. Hər şey məhz bu fikirdən başlayır. Bu, bütün layihənin ürəyidir. Biz adətən dağları sərhəd, maneə kimi düşünürük, elə deyilmi? Amma bu yanaşma deyir ki, yox, əksinə. Dağlar bizə ayıran divarlar yox, insanları, kəndləri, mədəniyyətləri bir araya gətirən körpülər ola bilər və olmalıdır da. Rəqəmə bir baxın. Düz 128 kilometr. Bu, Marina Altı bölgəsinin ürəyindən keçən, onu başdan başa qucaqlayan epik bir dairəvi səyahətdir. Və bu səyahət heç də düz yolla getmir. Ümumilikdə 5670 metrdən çox bir yoxuşu fəth edirsiniz. Yəni bu rəqəmlər sadəcə statistika deyil. Bu, həm bədən üçün bir sınaq, həm də ruh üçün unudulmaz bir təcrübə və mədəni bir kəşf deməkdir. Bax, bu böyük səyahət 6 fərqli mərhələyə, 6 fərqli hekayəyə bölünüb. 8 möhtəşəm dərəni bir-birinə bağlayır. Şalladan başlayıb Tarbenaya, oradan Castelnol isə hər addımda, hər dayanacaqda qarşınızda tamamilə yeni bir dünya, yeni bir tarix açılır. Yaxşı, gəlin indi bu marşrutun canına, onun fəlsəfəsinə bir daha qaydaq. Dərələri birləşdirən dağlar. Bu əslində nə deməkdir? Necə olur ki, dağlar birləşdirir? Burada əslində iki fərqli dünya görüşü toqquşur. Köhnə baxışa görə dağlar bir maneədir. İnsanları bir-birindən ayıran, təcrid edən divarlardır. Amma bu layihənin bizə təklif etdiyi yeni bir perspektiv var. Deyir ki, yox, o dağlar və onların qədim cığırları əslində bir körpüdür. İnsanları bir-birinə bağlayan, ortaq irsi paylaşmağa imkan verən yollardır. Və ən gözəl tərəfi nədir? Bilirsiniz, bu layihə hansısa böyük bir şirkət və ya nazirlik tərəfindən hazırlanmayıb. Yox, bunu elə o torpağın öz evladları, o torpağı canı kimi sevən, hər daşını, hər cığırını əzbər bilən insanlar yaradıb. Bu, tamamilə ürəkdən gələn, səmimi bir işdir. İndi isə işin ən maraqlı hissəsinə gəldik. Bilirsiniz, bu cığırlar təkcə ayağımızın altındakı torpaq deyil, onlar canlı yaddaşdır. Əgər diqqətlə qulaq assanız, sizə əsrlər boyu gizli qalmış inanılmaz hekayələr pıçıldayacaqlar. Gəlin o pıçıltılardan bir neçəsinə qulaq asaq. Təsəvvür edin, uşaqsınız və ananız sizə bu sözləri deyir. Saginər gəlib, səni tutacaq, kisəsinə qoyub aparacaq. Adamın tükləri biz-biz olur, elə deyilmi? Yaxşı, bəs kimdir bu sirli və bir o qədər də qorxunc Saginər? Deməli, bu El Saginer uşaqları qorxutmaq üçün uydurulmuş bir xortdan kimidir. Əfsanəyə görə bu varlıq dəcəl uşaqları oğurlayıb onlardan sagi, yəni donuz piyi hazırlayırmış. Dəhşətli səslənir, hə? Amma baxın, bu hekayə bizə təkcə bir əfsanəni yox, həm də o dövrün mədəniyyətini, o vaxtlar kasıbın yağı sayılan donuz piyinin nə qədər dəyərli olduğunu göstərir. Başqa bir sir. O bölgədəki köhnə evlərə baxsanız, deyəcəklər ki, bu ev mobilla paxtasındandır. Adam düşünər ki, yəqin bu hansısa xüsusi bir ağac növüdür. Amma heç də elə deyil. Sən demə, bu ad bir ağacın yox, bir şəhərin adıdır. Bizi okeanın o tayına, düz ABŞ-ın Alabama ştatındakı Mobil limanına aparır. Bax, ticarət yolları necə də dünyaları bir-birinə bağlayıb. Bəli, bu mənzərə təkcə gözəl deyil. Həm də dərin bir yaddaşdır. Bu torpaqlar sanki canlı bir tarix kitabıdır. Gəlin, o kitabın bəzi vacib səhifələrinə birlikdə nəzər salaq. Jonanın işlətdiyi bir ifadə var ki, məni çox təsirləndirdi. Deyir ki, bu landşaft əslində nəhəng bir heykəldir. Amma bu heykəli təbiət tək başına yaratmayıb. Onun nəsillər boyu insanların əlləri, əməyi, alın təri ilə yonub. O gördüyünüz hər daş divar, hər terras, əslində o heykəlin bir naxışıdır. Və bu heykəlin üzərində dərin izlər, yaralar var. Baxın bu tarixlərə. 1609-cu il. Mariskaların öz yurdlarından didərgin salınması. 1885-ci il. Bütün dərələri qırıb keçən dəhşətli vəba epidemiyası. Bunlar quru rəqəmlər deyil. Bunlar bu torpağın yaddaşına həkk olunmuş ağrılardır. Ya da məsələn, Fontiles-Cüzam koloniyasının ətrafındakı o hündür divar. Bir yerli sakindən soruşanda ki, bu divarı niyə tikiblər, cavabı adamı dondurur.
Deyir ki, hava qaçmasın deyə tikiblər. Təsəvvür edirsinizmi o dövrün insanlarının qorxusunu və çarəsizliyini? Elə bilirdilər ki, xəstəlik havanın içindədir və o divar havanı içəridə saxlaya bilər. Amma bu yaddaş təkcə kədərli deyil, həm də ümidvericidir. Məsələn, John danışır ki, Benirama ilə Obora arasındakı qədim yolu tapmaq üçün necə də çox axtarıb. Heç kim xatırlamırmış. Axırda yaşlı bir ovçu ona kömək edib və o unudulmuş cığır yenidən canlanıb. Bax, bu əsil icma gücüdür. Yaddaşı birlikdə diriltməkdir. Yaxşı, bütün bu gözəlliyi, bu dərin tarifi danışdıq, amma indi gəldik ən vacib, bəlkə də ən ağrılı məsələyə. Bütün bu canlı irsi qorumaq lazımdır. Bəs əsas təhlükə nədir? Müəllif çox kəskin bir müqayisə aparır. Deyir, iki böyük təhlükə var. Biri meşə yanğınıdır, dəhşətlidir, amma zamanla meşə bərpa oluna bilər. Təbiət güclüdür. Bəs ikinci təhlükə? Şəhərsalma spekulyasiyası, yəni betonlaşma. Bax, bunun geri dönüşü yoxdur. Beton tökülən yerdə bir daha ot bitməz. Biri sağalan yarasa, o biri əbədi bir çapıqdır. Bu sadəcə bir xəbərdarlıq deyil. Bu bir fəryaddır. Mənfəət üçün o torpaqların ruhunu məhv etməyə çalışanlara qarşı bir çağırışdır. Çünki Jovun dediyi o daimi narahatlıq çox dəhşətli bir hissdir. Hər an yaşadığın yerin, xatirələrinin bir buldozerin altına gedəcəyi qorxusu ilə yaşamaq. Və sonda gəldiyi nəticə çox sadə və çox haqlıdır. Bu bölgənin insanları sadəcə sülh istəyir. Gələcək nəsillərin də bu gözəlliyi görəcəyinə dair bir zəmanət istəyir. Məsələ təkcə təbiəti qorumaq deyil, insanların öz evində rahat, qorxusuz yaşamaq haqqını qorumaqdır. Və bütün bu söhbət bizi gətirib bu son, amma ən əsas sualı çıxarır. Yaxşı, biz bu mənzərədən necə zövq alaq, amma eyni zamanda onu necə qoruyaq? Bu sual təkcə o bölgənin insanlarına aid deyil, əslində hamımıza aiddir. Bir yeri sevərkən onu məhv etməməyi necə bacara bilərik? Bax, bu üzərində düşünməyə dəyər bir sualdır.